Bax, bu eskizdir də. Bilirsən nədir eskiz? Deməli, filmin ki, quruluşçu rəssamı olur ha. O ssenarini oxuyur. Məsəl üçün, ssenaridə bazar səhnəsini bax belə bir ab-u havada, bax belə bir rənglərdə görmək istədiyini eskiz formasında çəkir və rejissora təqdim edir. Rejissor da baxır, deyir, hə, burada bir dəvədə məsəl üçün əlavə eləyərdik. Hə, burada fonda şey yoxdur, onu da falan şey eləyərdik. Yəni, bu eskizdir. Gedək, indi burada bilsən nə qədər adam işləyirdi. Burada çoxlu adam işləyirdi. Bu da indi belənçinə bir eskizlər də var. Gedək, filmlərin adı da var üstündə. Arif Məhrəmov. Qala filminin də, ay sağ ol, Qala filmi. O Qarabağ haqqındadır da, o Qala filmi. Bu nə qalasıdır burada? Orada, o qala bilirsən necədir? Orada kənd, qala... Qala kəndin adıdır. Hə, orada belə kənd vardı, qala ki, orada hadisədə dram baş verir. Müharibənin əvvəli, müharibənin başlanğıcı. Bura böyükdür də. Görsən də, burada, çadıra bax. Bax. Hansıdır? Sübhün Səfiri. Bu Mirzə Fətəli Axundov haqqında filmdir. Film çəkilmişdilər də. Bax, onun eskizidir. Mirzə Fətəli Axundov bu Rus əskərləridir o dövrdə. Rus düşərgəsidir, Rus əskərlərinin düşərgəsi. Burada karetalı zaddır. Bu da həmin Sübhün Səfirindəndir. O vaxt Rus imperiyasında, Rusiyada Tiflisə gedən yol, Tiflisdir, Qori seminariyası olub da, bilirsiniz də, Qafqazda, deməli, bütün Qafqazda ən vacib və ən, indi institut deyək, seminariya olub. Təkcə Üzeyir oxumayıb ki, orada, Allah rəhmət və bütün bizim ziyalılarımızın əksəriyyəti, təkcə bizimki yox, Gürcülər, nə bilim, başqa xalqlardan da orada çox oxuyublar. Və Qori seminariyası elə keçən əsrin əvvəlində də, 20-ci əsrin əvvəllərində bütün bu regionda ən vacib və ən böyük institut idi. Yəni, indiki dillə desək institut idi. Qori müəllimlər seminariyası. Hə, müəllimlər seminariyası. O da adı müəllimlər, bilirsən nə gedirdi? Ona görə ki, o vaxt müəllim, yəni, biliyi çox olan insan deməkdir də. Ona görə müəllimlər, yəni orada gedib mütləq dərs demək üçün oxumurdular. Yəni, sən müəllimsənsə, deməli ki, nəsə ötürə bilərsən. Deməli, biliyin çoxdur, deməli, informasiyon çoxdur, ötürə bilərsən. Yəni, belə. Həm də keçmişdə müəllimlər şagirdi başa salmaq üçün bəzən sərt üsullardan istifadə edirdilər. Olub, müxtəlif. O, ey zəbər tə, ey zəbər bə, o bir də şey də vardı, film deyəsən, şeydə də, Dəlikürdə. Dəlikür filmində fal haqqa deyirdilər mədrəsədə, əgər kimsə neysə səhv oxuyanda ayaqlarını bağlayırdılar, beləsinə taxtaya, ayaqlarının altına çubuqla vururdular, bu da öyrənirdi o. Ey zəbər tə, ey zəbər bə, beləsinə, o bir də səhnə var Dəlikür filmində. Beləsinə, deməli, mən balaca olanda, sən boyda olanda, 9, 11, 10, 11 yaşlarım olanda, burada hər mərtəbədə 500 nəfər adam işləyirdi. Hər mərtəbədə təqribən 500 nəfər adam olurdu. Yəni, əgər Azərbaycan film 4-cü mərtəbəsidə, bu mərkəzidə, 4-cü mərtəbəsidə götürsək, hər mərtəbədə təxminən bir 360, 500 olsa, 4 mərtəbə olsa 2000 adam. Təqribən 2000 adam, bilsən 1200, 1300 burada işləyən adam var idi hər gün. Yəni, burada səhər saat 9-dan 6-ya qədər, çoxa qədər olmaq. Bir də gələn qonaqlar, onlar da olurdular bir 100 aktyorlar, məsəl üçün, əksəriyyəti kinostudiyanın aktyorları, dram teatrının aktyorları gəlirdilər əksəriyyəti. Məsəl üçün, bir 100-200 nəfər də kənardan gələn adamlar olurdu. Ona görə elə olurdu da bir 2000-ə yaxın adam gündəlik. Yəni, böyük studiyadır.
Kinostudiya indi inşallah siz böyüyəndə Allah kərimdir görəcəksiniz. Görəcəksiniz ki, Azərbaycan kinostudiyalarında nəinki bir dənə kinostudiyada, çoxlu kinostudiyalarında inşallah çoxlu insanlar görəcəksiniz. Mən sizinlə görüşməyimə şad oldum. Sizinlə danışmağıma, söhbət eləməyimə də çox şad oldum. Və necə deyim sizə, mən sizə minnətdarlığımı bildirirəm. Çox sağ ol. Təşəkkür edirəm. Sağ olun. Sağ ol.